Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Hər kəsə salam, Triginta Septem kanalında bu möhtəşəm pişiyə, yəni Stray oyun seriyasına baxırsınız. Mən həmşəki kimi Septem və çəkməyə oyunu oturandan 10 saniyə sonra məni kimsə mesaj yazır, söhüş yəsi olacaq o kimsə. Rəşad və Nurxan sizə salam, söhüş yəsi olunuz. Ha, Stray seriyasına baxırsınız. Mən yenə də Septem dediyim kimi və durub gedirik. Gedirik, davam edirik. Xatırlayırsınızsa, bəlkə də xatırlamırsınız. Yə, bilmirəm, neçənci bölümdə, əvvəlki bölümdə nə var idi. Gəldik, Clementin ilə görüşdük. Clementin dedi, gəl arxamca. Mən də dedim, hə, ok. Özüm də getdim öz pişi işlərimi görməyə. Gəldik bura. Və bura. Basanda heç nə olmur. Nəysə. Hə, danışsın Clementin, hə. Bir süredir şu eski metro üzerinde plan yapıyorum. Hatta metroyu çalıştıracağı anahtarım bile var. Güç sağlamak için bize tek gereken atom bataryası. Ne? Atom bataryası. Neko Group fabrikasında emniyette alınmış bir tane olduğunu biliyorum. İçeriye sızmamıza yardım edebilecek bir aracı buldum. Adını bilmiyorum. Pilot çeketli altın zincirli bir robot kendisi. Şu mesaj, pilot çəkətli altın zincirli bir robot. Yeni övgü alındı. Sənin kimi gücü ve çevik bir fabrikaya sızmaqda çok zorluk çekmez herhalde. Son bir şey daha, taraftan yardım istemeye çekinme. Şehirde bilgi yok. Növbətçilerden uzaq dur, yeter. Aydındı. Aslında yok. Deyir ki, atom bataryası var. Ged onu tap. Onu da tapmaq üçün kiməsə not verməliyəm. Mənə kağız verdi ki, apar onu ver ona. Pilot ceketli, altın şeyli paltarı. Muka, muka deyil. Boğazında qızıl sep var deyir. Yaxşı, yaxşı. Yaxşı. Buradan belə... Buradan belə. Deməli, ceketli, qızıl sepli kiməsə aparıb şeyi verməliyəm. Bu, məndəki notu. Mənə ama bu notu verdi. Yaxşı, gedək. Pilot ceketli, altın şeyli. Nədir onun adı? Ondan. Neyse bu polist. Bura girişimiz yoxdur hələ. Hələ yoxdur. Yəqin ki nəsə eləməliyik ya da necəsə girməliyik. Pilot ceketli kimsə tapmalıyam. Pilot ceketi nədir yəni? Mənə maraqlıdır. Pilot ceketi nətər olur? Altın sepli. Yox, o da deyil. Maraqlıdır. Gədə hər ənə baxaq da görək tapa bilirik. Budur məncə. Hə, budur, bax. Baba görsən, pilot ceketidir. Nereden buldun onu sən? Hə, sən şu düşdün irtibatım sən misin? Sana atom bataryasını anlatayım kısaca. Hə. Batarya hemen şuradaki Neko Group fabrikasının ana güç kaynağı, ama tüm bölgeye erişim kısıtlı ve fena sıkı korunuyor. İçeri giren herkesi kontroldan geçiriyorlar ve işçi olmayan kesinlikle içeri almazlar. Ama bir fikrim var. Sen bana bir işçi ceketi, bir dişçi bareti bul. Ben de buraya içeri sızmak için en iyi zamanı kollayılayım. Kollalayım. Neyse, böyle bir şey. Neyse, demek paltar oğurub getmeliyim. Eyalah, paltar oğursuyuk. Yaxş, görək. Hara, necə, hardan? Hardan? Karapkanın içine girende. Hoppan hoppan yaxşı hoppan. Paltar tapmalıyım kısaca. Bunun paltarını necə uğruyum? Raymi ile konuş. Kusura bakma ufaklık, buralarda oynayamazsın. Neko Group fabrikası. Yaxşı, mən sənə necə oynayayım bəs? Daha doğrusu paltarını necə götürürüm sənin? Maraqlı belə bir sual.
Qoy yorumuna kömək edir bizə. Yox, bu yox. Bu. Geri dönüşüm alına girə bilmək üçün bir işçidir ki, bir siberiyeti kullanmam. Buralardakı dükkanlarda vardı bəlkə bunlardan. Aaa. Dükkanlarda. Bura nədir, haradır? Başa düşdüm. Nə bildim, ondan uğramaq lazımdır. Ondan uğramaq lazım deyil. Dükkandan gedib tapa bilərik. Burada paltar dükkanı var idi haradasa. Yaxşı xatırlayıram, paltar dükkanı. Girdi, hələ bir nəfər də paltarını dəyişirdi orada. Baba, tana burada, bu. Baba, görsünüz? Ceket. İşçi ceketi. Baba, bu. Ceketi çal. Ha, deyə xıyarsan sən. Aha, aha, uğraş. Səni mən başını necəsə qatmalıyam ki, sən fikrin o tərəfə geçsin. Başa düşdüm. Kaseti bura qoymaq lazım idi. Mən dahiyəm. Kaseti bura qoyursan, gəlir burada kayf tutmağa. Yox, kayf tutmağa yox, tam əksinə. Bu ceketin şey özüydü. Beret hardadır, yaxşı. Mən nə uğradım? Paltar, hə, ceket. Bəs beret hardan? Nə oldu? Ozi. Bəs beret. Dükkanlarda. Peki burada haradasa başqa dükkanda da var. Bir res istifadə elədik. Şey. Kaseti. Kaseti bir istifadə elədi, amma papaq görmürəm axı buralarda. Papaq yoxdur. Ya, lap əvvəldən yox idi papaq. Da papaq lap əvvəldən yox idi. Yoxdur yəni. Da buranı niyə verib bizə bilmirəm. Neyse, hep yok. Gidek. Ceketi tapdıq. Bir tane ceketi verir buna. Al. Beret. Beret hala ki tapamıram. Gözde görüyorum, beret hardadır. Beret. Belki berberde var. Yani mende öyle bir fərziye var. Çünkü bak, məntiqi fikirleş, eğer robotlar insan kimi aparır sözlerini. Saçını qırmağa gəlində papağını çıxardıb qoyursan da yan qırağa. Amma burada papaqlar şeydir. Tanış. Stop yeniklərkən dükkana girəməz. Bu şu ikisinin vəziyyətsizliyinə bakılırsa bu şey iş epey uzun sürəcək. Aha. Aha, qoymur, uğraş. Ha, mən aparacaq içəri. Bu bilirsiniz hansı oyuna bir növ xatırlatdı mənə? Şey oyunu. Untitled Goose Game. Qaz oyunu. Və bu niyə aparmır bizi? Orada da yadınızda da bir məqam vardı. Restorana aparmaq üçün bizi belə qabın içinə girirdik. Bu nə deyir? Sup laçıya gəlsin də şapka stoklarımı yeniləsin deyə bekliyorum. Gələn gidən yox. Patron durumundan hiç memnun değil. Eğer yine bardaki pinlikliyorsa daha çok iş geleceği onun başına. Aa, deri bardadır. Demoya bak, konkret mənim göndərlər. Oradan bura, oradan bura. Bura bar değil. Mənə pinlik nəblimini attı biri lazımdır. Bar hardaydı burada. Bura değildi bar. Sojiro yox, bu Japondur. Bar buydu elə, bar hə budur. Pinek nəblim nə? Bura zimputdur. Jazam. Memuht. Tonin. Bu nədir? Bunun adı nədir? Nar, alaba. Vape. Memuht. Tonin. Yox, onun adı qəribə idi. Bu deyil, bu deyilsə bəs hanı o?
Bu ne değil? Bu bundan ya danışan buram. Ah budu. Ah merdiyorum oyanı diyesen. Ayda bu durmayacak ya, bunu ağırmak lazımdı. Gözüm bunun beline çıkmak olur diyesen ha. Bir anlık. Yok, onun başına nesil salmak lazımdı 100%. Dedim de. Bunun başına bunu salırsa kişi oyanır. Robotlar piyano olabilir. Sen ne tər piyano olmasan gəbi, ne tər bacarmısan. Neyse gedek. Gedek karapkanın içine girek. Gelecek. Prosto vaxtımız var o gələnə qədər ama. Allah itirdim dükkanı. Bak indi gələcək o birisi xiyar. Otan orada çıxdı. İşçi, piyan, alkaş. Alkaş robotlar da gördük de, yani gör, nəmi? Gör insanlara nə qədər oxşamağa çalışıblar ki öz yaradıcılarına. Ya piyanlığı belə imitasiya edirlər. Gəlin, aparın. Davay, harda sanamıq deyir bu boyda vaxta. Neçə vaxt? Yaxşı, yaxşı, sakitləş, yaxşı deyelim deyir. Əş, neyse. Apar da bıçayı. Ay, sol. Bu Untitled Goose Game'in temasıdır. Yani Untitled Goose Game'de de bu söhbət var idi. Girirdin çantaya, işçi gəlir sən aparır. Karpıya da doğrusu, işçi gəlir sən aparır. Mənə indi beret lazımdı, işçi bereti. Qəşəng sual, işçi bereti burada hardadır? Bizdə hansı idi işçi bereti, heç hatırlamıram. Ah, viso, bizə gizlin yer, giriş. Gələn dəfə üçün ki, birdən işdi, birdən. Maraqlı sual, hansı papağı götürməliyəm mən? Cidden bilmirəm. İşçi bereti de değildi ama işçi beretine yoxşuyur. Buradan tullanmağı yoxdur. Tullanmağı yerde yoxdur. Aha. İşçi bereti. Hansı da işçi bereti? Mən bu birincini bilirəm. Aa, yox burada. Bildim, bildim, oymuş. İşçi bereti oymuş. Bayaqdan onu görmürəm. Bayaqdan onu hansı bucaqdan baxıramsa görmürəm onu. Mənim problemimdir təbii ki. Ana o xiyar harada gizlənmişdi. Onun jiletini verdim. Gözlə, o paltar dükkanının yanındaydı. Hə, bak burada. Bak bu tərəfdəydi. Düz mü gedirəm? Ya yox. Ya tökülmüşdü ha. Bu tərəfdə deyil, o bir tərəfdə idi. Bak bu tərəfdə ha. Ha düz. Al papağı da götür. Mükemmel. Fiso, davay giyineceğim şimdi. Arkanı dönsən olur mu? Xiyar sənsən. Diğer arkaya çön, aynımı değişirəm. Hopa. Bunlar harika, beli biraz sıkıyor ama olsun ne şey. Xiyar sən əsən, robotsan, beli sıxır nədir, məzələn səndən. Getdik. Tamamdır, şutu kutuya atla da kontrol noktasından geçireyim sənə. Hə, tullandım, davay. Apar məni. Qızıl sepə bak, xiyarsan qızıl sepnə geçsən sən. Bir dən ondan palit eləməlidir özünü.
Qızıl səfnin işə gələr. Əslində yox, Azərbaycanda gəlirlərsə, robotlar da gəlir. Bunun yaradıcısı Azərbaycanlı idi yəqin. Saxla. Nə var qutunun içində? Nə babat yoxluyursan, bir aç içinə bax da. Get, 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 get. Aha. Salam, başladılar danışmağa. Hoppan. Ümid edirəm burada gizlənməyə falan söhbəti yoxdur. Stealth'dan bir de buranı keçmək var da yani, ama yox, stealth'da deyil. Bura nədir? Zavod. Zibil zavodu, sıxır oranı, zibilləri presləyir. Aha, dronların içine gizlənməliyəm. Daha doğrusu dronlardan qaçmalıyam. Tap yoxa getdi. Ah, bir şey səs çıxarmamalıyam. Aydındır. Bir şey səsi çıxaranda dronlar gəlir. Ya özü ara sıra gəlir. Deyəsən özü ara sıra gəlir. Of, təhlükəlidir, təhlükəli. Çoxdular ya. Əclaflar çoxdur. Orada da var, orada da varlar. Mən burası bura birinci getmək istəyirəm. Oradan görən keçid var idi. Keçid. Daha doğrusu orada getməli nəsə var və bir şey ümumiyyətlə. Məncə yoxdur. Gedək yaxşı, gedək. Bu belə. Sol yoxsa sağ? Əsas sual. Oradan ona bax, suyun içindən keçməyə yer var. Vsyo, qaçdım. Son moment. Mənim tapmışdım o. Yaxşı qutardım, tanış. Hey, iyi denk geldin. Bak, bana yardım edebilirsiniz. Şu dev gibi ya, kapkaranlık fabrikanın içinde ev anahtarımı kaybettim. Növbətçilər de yardım etmiyor ki, dedikleri ancak şu gidecek yer yok, burada iş çok. Anahtarımı bulmama yardım edebilirsen sana ebediyen minnettar kalırım. Gel kömeyliyim yazığa. Açarını itirib yazıq. Kömek deyilen yoxdur. Yaxşı, gel kömeyliyim sana. Gözde iş, aha, burada iş çətindir. Burada iş çətindir, oradan tullanmalıyam eləmi? Haradan tullanım bu bir şey? Tullanmağa yer yox dedik. Aha, burada yer yoxdur. Aydındır, bunun arxasına getməliyəm. Arxasına burası nə pox yiyəcəm bilmirəm hələ ki. Tutaq ki. Tutaq ki. Yox, mənə heç nə vermir bunun üstünə çıxmaq. Yoxsa belə eləmək lazımdır. Aydındır. Bu mənə nə verdi? Heç nə. Bu nə vardı? Qapını açdı. Qapını açdı, amma mən o gədəyə kömək eləmək istəyirəm. Mən ona necə kömək eləyim? Robota. Adam evin açarını unudub, itirib. Olmaz axı evsiz. Evsiz qalar birdən. Sadəcə baxmaq istəyirəm, onun yanına necə, aşağı necə düşə bilərəm? Bir yol var mı düşmeye aşağı?
Yoxdur, yox. Bəlkə necə hərəni furanıb qaydacam bura hələ. Bu da ancaq düz baxır. Başa düşdüm. Zəhləm gedir oyunlarda belə məqam olanda bax. Hiç sevmirəm də bu temalarını. Deyən aşağı düşdü ya, şətək açar tapmağa. Ya yox. Hayda git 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 gelme. Mən görə saçbaş qaldım. Bu hara baxır, hara gedir. Buram bildiyim o bir tərəf. Of, qul. Bu əvvələ qayıtdı ki. Bunun yanına gəldim yenə. Day nə oldu? Onda kruq vurdum prosta. Gəldi axtarmağa mənə uğraş. Deyən burada nəsə eləmək lazımdır. Ona kömək eləmək istəyirəm. Ona kömək eləməyim üçün nəsə eləməliyəm yoxsa? Hərəni fıranıb özüm kömək eləyəcəm necəsə açarı tapıb. Çünki oyun konkret göstərdi ki, mən ona kömək eləməliyəm necəsə. Gəldi yer əvvələ qayıtdıq. Nəysə taparıq. Mən heç nə tapa bilmədim yəni yer olaraq. Aha, bir şey çox ağıllıdır da indi bir dənə atom şeyini uğrayacaq, bataryasını. Aha, 4 dənə yer, 4 dənə şey aç kapat. Aha. A, yox, bu şətəki durmalıdır bunun üstünə. Bu mənə nə verir? Heç nə. Yoxsa nə? Ah, şətəki başa düşdüm. Yox, gəl bura. Bu modemdir, printerdir, bilmirəm nədir, amma gəl bura, arxamca gəl. Gəl, yox, arxamca. Gəl, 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 gəl bura. Gəl bura. Buradan bura, ikincisi çıxdı buradan. Bu belə. Gəl görüm, açıq görüm. Gəl arxamca, gəl, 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 qəşəb ola, gəl. Gəl bura. Gəl bura. Ay, sağ ol. Bunu kapat. Bunu indi at. Bunu qoy bura gəlsin. Qalır bu. Hə, uğraşdıq. Hə, uğraşdıq deyil. Düz-düzdüm. Bu da altdan keçib o tərəfdə dayanmalıdır ki, mən onu götürə bilim bataryanı. Nə, heç bir şey. Davam elə. Nə gördün? Bu qədən belə ağıllı. Oh, oh, oyun dondu. Bataryanı al. Qəşək! Oğurluq!
Başardık. Çabuk növbətçilər ortaya çıxmadan kaçalım buradan. Clementin söhbəti zor söhbətdir ama belə bir şey demeyirsən. Mən oradakı adama kömək eləmədim axı. Robota. Olmadı axı, robota kömək eləmədim. Neyse, kömək eləmədim. Pişik məntiqim çatmadı. Qısaca. Peki necəsə bir də girə bilərəm, ama yox, oraya bir də girəməyəcəm. Pişik qutardı o söhbət. O söhbət bağlandı. Ora bir də çətin. Oh, açıldı bura. Bura açıldı. Xatirə görürəm burada. Deyən ama xatirə açmamışdan əvvəl. Xatırla. Aha. Növbətçilər insanları koruyacaqlardı göyə. Suçla savaşıb düzən sağlayacaqdılar. Amma şəhərdə həyat zorlaşdıqca qruplar baş qaldırmaya başladı və növbətçilər hızlı güclərinin av tazısı halinə gəldi. Şehri kontrol altına tutmaq için mükemmel maşa oldular. Baş qaldırmaz, sorğulamaz, yorulmaz. İnsanlar sonlandıqdan sonra isə bilə kontrol etməyə davam elədilər. Durduraq bilmədən hər an görəb başında. Deyir fasiləsiz görəb başındadılar bunlar. Bu nədir ekrandakı? Görən Clementini necəsə bazadan silə bilərik. Axtarmasınlar onu bir də. Nəsə qəribə mahnı oxuyur. Belə çox təhlükəli. Bu nədir? Açıq görüm. İncəniz gah göstərir, gah göstərmir. Hə? Yox, elə bildim burada nəsə var. Yoxmuş heç nə. Clementin ardaydı. Allah, hə, yadıma düşdü. Burada. Bura nə oldu? Qəşək, növbətçilər. Bomba kimi. Əla, vurub öldürəcəyəm. Aaa! Oy! Oy, nə pis oldu, ala. Nəysə, xatırladım bunu, bir də bunların lampasına düşmüyüm mən. Özü nə pisdirlər, tok vururlar sıraz birbaşa ölümünə. Saxlayım, sorğu sual eləyim, söhbəti yoxdur, birbaşa tokla, şart. Çox pisdirdi, hə. Deyəm, mən xatirəni götürmüş sayıldım ya yox. Ümid eləyirəm götürdüm. Ya yox, əslində fərqi yoxdur çox. Çünki put burada yolumuzun üstüdür herhalde. Polis növ stansiyası da burada. Ha, bir şey o sayılır. Bunu da bildik. Burada biraz ehtiyatlı olmaq lazımdır bu uğraşlara görə. Konkret deyə bunlar şeydir. Və səs-küy salmaq da olmaz. Bu bir kənara. Bir kənara səs-küy salmaq da olmaz. Clementin hansı tərəfdə idi burada yadımdan çıxıb. Hə. Hə. Bax, bu konkret uğraşdıq edirsiniz. Heç xoşumuza gəlmədi. Belə eləyək də bizdə işinə. Dən Clementin dağılmış otağı haradaydı? Uyda. Tapma, nə olar get. Uyda, başımın üstündədir, məni görmür. Yəqin tərpənmirəm deyə, hə? Uyda, amma lamp butulkanın yanındayım. Tərpənən kimi görəcək məni. Nə bax, gəldi. Baqa mı düşdük, yoxsa nə demək, yoxsa ilişdik də qısaca.
Yox, yox. Uy, dana pis qoydu ala. Ətrafda karapka da yoxdur, gizlənəm. Üçüncü mərtəbədə. Bəlkə də var idi, görmədim. Nəysə, çətin. Neçənci dəfədə oyun ərzində öldük. Mənə ən çox sıxan bax bu yol, məsafə getmək, zəhləm gedir eyni yolları getmək oyunlarda. Yəni, kimi xoşuna gəlir ki, eyni yolları getmək? GTA istisnada, GTA'da maşın sürürsən, ora buradan vurursan, uzad. Eyləncəlidir eyni yolları getmək. Burada eyləncəli deyil. Buna bax, bu balaca maşının azada bax. Apasındır, apasındır, çox apasındır. Necə eləmişdi keçən dəfə? Gəldik bura. Yox, bir tərəf idi. Yox, buraydı, düzdür. Gəldik bura. Aha, bu buranı gəzir. Oradan tullandıq, onun arxasına gizləndik. Belə elədik. Mən buradakı butulkanı görməmişdim, heç sözdə. Ona görə də elə ilişdik, qaldıq orada. Bunun patterni nədir? Baba, görsünüz, karapka yoxdur. Söndü amıx o bir tərəfə. Bu çönməmək konkret problemdir. Demi? Problem demi. Bak, belə bir şey var çünkü. Bura heç biri baxmır. Məntiqi çatmır bura baxmağa robotların. Clementine gəldim, batareykanı gətirdim. İpucu panosuna bax. Clem? Clem yoxdur. Clementine'dan iz yox. Ha, o nə? Şifrələnmiş bir mesaja benziyor. Başına nə gəldiyini anlamaq üçün dedektivlik yapmamız gerekir. Anlaşılan bax. B12 ve K'diyə cevap eşyalarımın arasında sonra da 4 simge var. Sonra da 4 simge var. Clementine diye imzalanmış bak. Bu ne dala? Məzələnsiz. 4 tane eşya istəyir. İkinci eşyanı görmüşəm. 4'ü de görmüşəm. 1 ile 3 nesə qəribədir mənə. Bak məsəl üçün budur bak 4. Bir şey mi buldum? Mən bir şey görmədim. Emin misin? Yaxşı. Gözlə. Tapacaq eşyaları bu dəqiqə. Səbir ol. Deməli. Bu bir. Sensörlərim sadəcə qaz halindəkə zararsız kimşələrsir. Tıp ki benim gibi bakıcı botlar koku alamaz. O halde neden böyle hiç? Konteynerin altında gizlenmiş mesaj var. Yanımda nını var. Nını. Yanımda nını var. Neyse, nəsə var yanında. Aha, ipucularını tapmalıyam. Bu bir. Birinci ipucuydu o. Mesela yattaşa yazılır ipucular. Qoxu füleyen buydu. Bu getdi. Yanımda nəsə var deyəm. Buradan çıx yuxarı. Nağdı bilirəm. Çıx burada yuxarı. Buradan da yuxarı. İkinci şey budur. Burada bax. Taş ortada değerli, saflık oranı düşük. Yanımda blazer. Ne blazer ala? Aha, bəs yaddaşa yazmırsan xiyar bunları ki, bəs Clement, yanımda Clementine nəmnə blazer. Blazer yazsıydı prosto. Keç blazer. Blazer. Hə, yanımda blazer var, yaxşı. Başa düşdüm. Yatmaq üçün deyək. Gözəm, yanımda nə var? Yanımda blazer var. Sonra növbəti mesaj nədir? Yanımda blazer var. Ayaqlı nəsə pox, bir də iş lampa. Yanımda blazer var. Ayaqlı bir dənə pox hanı burada. Ayaqlı pox bəlkə onu deyil. Nəzərdə tutur bunu. Amma o deyil. Aha, budur. Hu, tuhaf aparmanın nə işi var bunun?
Yanımda blazer var. Şuraya gel. Yanımda blazer var. Şuraya gel. Bir de sonuncu. Arxada nəsə var, gizdim bax. Arxada nəsə gizdim bir şey var. Onun yanına necə çıxaq biz? Yanımda blazer var. Şuraya burada bir şey yox. Var amıq, nətər yox. İşıq var axı orada nəsə. Yaxşı, nədir onu axtardığın? Bu üçüncüsü. Yanımda blazer var. Buraya gəl. Aba yuxarıdadır bax növbətçisi. Ora necə çıxım? Həmsə. Aha. Gecə klübü. Ha. Blazer elə gecə klübündəyiz. İşte bu aferin şeydə getdik. Getdik, vaxtımız yoxdur. Gedə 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 gedə. Gedə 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 gedə. Aha. Aha. Yenə bu amıqlardan qaçmalıyıq eləmə, içinə bəhməz. Kəsə düşə bilməliyik aşağı. Kədər, kədər, kədər. Gedək. Nə zordur ola pişiklə stealth oynamaq. Buradan hara? Buradan sonra çox da tığın uzaq başı görəcəklər. Qaçacaq. Oha oha! Qaçdıq hə? Hüh! Gecə klubu. Gecə klubu hardadır? Gecə klubu. Gecə klubunu görmüşdük ki biz. Gecə klubu deyilən bir şey var. Bar görürəm. Gecə klubu budur ki. Ah, gecə klubu. Güvənlik ilə konuş. Dökülüb sənə. Bu nədir? Vurub sala bilirəm, onları saldım. Qəşək. Deyən arxasındandır yəqin giriş bunun. Oh, xiyara bax yuxarıda. Xiyarın yanına nətər çıxa bilərəm. Mənə elə gəlir ki, orada nəsə var. Tanış. Jameson ilə konuş. Neyse, nəsə danışdı da oxumadım. Mənə bu xiyar maraqlı. Deyə buna bax. Sən nə varsan ha burada? Kayfullasan sən. Nə var, nə yox? Bugün nasılsın bakalım? La təkil. Aa, buna bax. Qızıldan deyə böyle bahalı robotdur. Bura harada la? Salam aleyküm. Ah, girişi də tapdıq. Tapmağına girişi tapdıq, aşağıda da nəsə var, bax ona bax. Maraqlıdır. Buna bax, o tərəfə yol var, o yol elə belə qoyulmuyor burada. Mən elə gəlir ki. Qubidən baxaq. Burada nə var? Aha. Aha, gizlin yeri. Ha, burada olmuşuq. Burada bir dəfə olmuşuq yadınızda. Buradan xatirə götürdük. Hmm, deməli tələsməyə ehtiyac yox imiş. Oyun özü göstərəcəkmiş bizə xatirəni. Əslində buradır da, vəsəl. Bura gəldik. Ha, Alex bizi içəri buraxdı. Qəşəy, barın içindəyik. Nə zor ola? Daha doğrusu gecə klubu. Qəşək. Robotlar əylənməyi bacarır. Buna bak, bunun başındakına bak. Viv. Maskası zordur. Ama striptiz oynayır burada. Ay yox, prosto oynayır. Buna da Daft Punk'dır da göğe. Blazer'dan. Növbəti şarkımız deyir Blazer'dan. İlk şarkı istəyir pek şaibeli dostumuz Blazer'dan. Mahnıya bağ zor mahnıdır.
Biz niye istifadə edəmirik? Burada işarə var ama eləyə bilmirəm heç nə. Ah, nəsə var ama taxa bilmirəm. Yaxşı. Burada nə var? Bura nə dala? Buy? Bu nə dala? Bu nə liftdi? Ara düşdüm. O, xatirə. Xatirə ilə bunu axtarırdıq. Xatırla. Ben insankən arkadaşlar toplaşır, gecənin körünə qədər parti yapardıq. Ertəsi sabah sınır bozdu, sonuçlarına katlanmaq zorunda kalsaq bilə. Bax, basır bax, alim adamı və dostlarla içki içmək. Come on. Şeylərə stereotiplərə uyğun deyil. Növbətçilər bir polis dövləti üzərində quruldu. Şimdi nədən öyle yaptığımızı hatırlıyorum. Ha. Pisi o, zordu ki. Demək olar xatirəni tapdıq hamısını. Məncə hə. Getdik. Da üstündə əlləşməyə dəyməz. Dəyən qaydaq, liftlə qaydaq. Balaca liftlə. Nə zordu ola. Heç gözləmirdim, orada lift falan olacaq. Prost təsadüfən oturdum stolun üstünə. Bir balaca lift. Zor. Yox! Ha, elə bildim bir də getdi. Demən nəsə tapmalıyam. Mən orada hansısa parçanı tapmalıyam. Bu kimdir? Barmen. Hey, VIP balkona erişim kapatıldı. Özel bir şov. Blazer adına biri rezerv etmişdi oraya galiba. Aa. Yuxarı çıxmalıyam. Ha, Blazer şeydi də sepli bizə kömək eləmişdi fabrika girməyə. Aa, gözü göm orada nəsə var. İçməli bir şeydi deyəsən sarı. Tuhaf içki al. Qəşəyə içkini götürdük. Bura çıxmağa risk eləmirəm. Bir də birdən aparar məni. Aha, yuxarı. Qəşək. Buradan hara? Gedə biləcəyim yer var mı ümumiyyətlə buradan? VIP balkondur, nədir? Ora getməliyəm. Tak, VIP balkon harada göründü ki burada? Hə, gördüm yuxarıda. Gördüm, gördüm. Ora necə çıxacaq? Pişiyimiz bizim. Qəşəng sualdı bax. Bu konkret qəşəng sualdı. Barmenlə danışdıq. Bizə icazə vermir hələ ki qaratmağa. Nə icazə vermir bizə uğraş. Nəysə yaxşı, başqa vaxt gələrik. Nə oldu ala? Aaa. Bış, mən elə bildim qoyacaq şey eləməyə. Vso, bildim, bu yuxarı qaldıracaq bizi. Konkret Daft Punk'a şeydi deyəm, göndərmə. DJ Matiz. O birisini açmağa şeymiş. Nəsə lazımdı ümumiyyətlə görəsən, yoxsa yox, yoxsa elə qaldı, burayla çıxdıq. Nə oldu? Buradan yoxdur keçid. Aha. O birisi tərəf lazımdı mənə. Mənə o birisi tərəf lazımdı, amma onun mən anahtarını necə götürüm, dəmirini. A, belə eləsəm bəlkə üstünə tullansam. Qırlar. Bunun əlində zatda bəlkə var nəsə. Mən ümid edirəm ki, o qırılacaq get-gedə. Nəsə tutmadım mən. Buradan tullandıq.
Garibe. Gözde görme. Bu görme nasıl kömeliyir? Kayıp kaldıras yüzünden üst kata dolaşan kötü. Kulüpte bir yerde demiş biri biliyordu kesin. Aa kimse danışmalıyım. Kimden danışmalıyım? Bu hıyar cevap vermir. Sen. Dans hareket öğrenmek için güvenli seksörsü o zaman hologramla programlıyor. Sen bilmişsen ardadı. Bunu bildik. Sen bilmişsen ardadı. Bu harap olup. Bu vaş. Ada bağla bu vaş. Aa belki içki zat təklif eləyəcəm bunlara. Sual işarəsi. Bu yox. Bəlkə bu bilir. Eğleniyor musun ufaklık? Ah içmek misin yoksa kedici? Zaten sana iyi gelmez herhalde. Evet kayf tuttu bu da. Maraqlıdır. Harada da o qırıq şey? Bu ne dala? Holo danışlar kapatamıyor çünkü kaldıraç kolunu çalmak salağın birine çok komik gelmiş anlaşılan. Neyse bir şey içer miydim? Aa kimse uğruyup. Kimse uğruyup. Aa kimse uğruyup. Holo şeyini kimse uğruyup. Bu olmasın uğramış. Ya bu. Aa bu uğrayıp. Kaldıraç çaldım. Bana bir içki kap. Şu salak, su salak. Şu salak kaldıraç senin olsun. Ala içkim var götürmüşüm önce. Aa vse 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 vse. Vse vse. İçki sen deme ona göre lazımmış. Dikkatle okumak lazım. Dikkatle kulak asmak lazımdı. Biz prosto öz başına hareket elemeye karar verdik de. Daha doğrusu ben verdim öz başına. Davay, kaldır görüm. Ne bura lazım idi. Bak bu taraf. Kaşşş, vsü. Vsü, vsü, vsü. Bu bir. Neyse kaldırdım. Bu iki. Bu neyse saldım. Hmm. Bu nedir? 3 tanedir bunlar. Necə zəhləm gedir belə tapmacalardan? Düzgün elə idarə eləməliyəm ki, hamısı aşağıda olsun, keçə bilim. Bunun kimi bir şey. Bilmirəm, alındırdım ya yox, alındırmadım yox. Deyəsən indi alındırdım, qoy görüm. Deyəsən ha. Nə oldu ala? Getdi. Xiyar getdi, hara getsən? Ay kişi sən lazımsan, hara getdin? Düz elədim, düz tapdım. Bu kimdir ala bu xiyar? Raf. Növbətçilərlə aram çox yaxşı deyir, cəmaat nə şikayət edir? Necə reallığı əks etdirir bu oyunlar? Zamat da deyir oyun mu oyun boş şeylərdir. Ah! Clementini tutublar. Hmm? Ha, nəsə ağzı bağlıdır. Blazer, tək taşla iki kuş. Göründüyün kadar kurnaz deyilsin. Kedici, nəysə kişisəl algılama. İş işdir. Aa, doğuşan. Doğuşan çıxdı bu. Tərdir ona bak, tərəmə şəkildə. İş para getirir ve para benim için dostluqdan da yoldaşlıqdan da değerlidir. Bunlar sizindir artık. Ah! Bir şey vurdular.
Yox, yazıq pişik nə qədər məziyyət çəkdi. Alcatraz. Alcatraz həbsxananın adıdır. Pişik adı var, sözü var deyə orada mutlaşıblar da. Sumkam yoxdur. Sumkam yoxdur. Droidim də yoxdur. Belə eləyəcəyik, onda özümüzü çırpacaq yəqin ki. Aha, qıfıl, qıfıl var orada. Qəşək. Qəşək. Biz elə belə kedicik deyilik, amıq. Aha, ilişdik qaldıq. Vso, qutardı. Yaxşı deyən, mırtlaşmayaq çox. Buradan bura, buradan bura. Buradan bura. Buradan da bura. Getdik pişiyin təbii halında gəzirik. Hapis. Hapis. Qəşək. Həbsxanadayıq. Məncə artıq bu bölümü burada bitirmək olar. Çox belə həyəcan verici bölüm idi. Axırda bizi toka vurdular. Həbsdəyik pişiklə. Clementini tutublar, bizi satıblar. Blazer bizi satdı pula görə. Ona görə də bizim droidimiz yoxdur. Özümüz də həbsxanadan qaçırıq. Mən sizlə burada sağollaşıram. Məncə üçə finala yaxınlaşırıq. Artıq növbəti bölümdə görüşərik. Rəy yazmağı, like atmağı unutmayın. Hələlik.